Salam əziz dostlar, sizi Ramazan bayramı münasibətilə təbrik edirəm. İnsanlarımız zənglirlər, soruşurlar ki, Ramazan bayramı hər il adətə uyğun olaraq insanlarımız fitrə yığırlar, kimin qapısına verək. Mən də Qubada yaşadığıma görə, insanların sıx içində olduğuma görə bəzi insanlar müraciət ediblər mənə. Onların da biri Laçın qardaşımızdır. Məhəmməd Əmin Rəsulari küçəsində olur. Ərdəbil məscidin gəlirsiniz, digər küçəyə dönən kimi evləri buradır. Kardeşim da vəziyyəti doğrudan da acınacaqlıdır. Əlin arabası sınıb, topla idi, xarab olub, onu almaq lazım. Dərmanları qalıb, işləmir. Belə bir kasıbçılıqdır. Yaxşı olar ki, bayramın sonunda getirib fitrəmizi qardaşımıza verəsiniz. Çox sübəb olar. Həm də bilərsiniz ki, pulunuz doğrudan da ehtiyacı olan adama getdi. Allah bütün xəstələrə şəfa versin. Narahat olma qardaş, Allah kərimdir. Yaxşı olar, insanlarımız dəstək olar, dərmanları, hər bir şey alarsın. Allah canınızı sağ olasın, Allah cibinizə bərəkət versin. Bayramımız mübarək. Bayramımız mübarək. Sağ olasın. Yandan düşən yoldur, buradakı Ərdəbil məscidi. Ərdəbil məscidindən gəlirsiniz, dönürsünüz sola. Birinci ev yox, ikinci ev yox, baxın üçüncü ev. Laçıngilin evidir bu ev. Gələrsiniz, Allah qoysa Laçında evdə olacaq. Allah qəbul etsin.